Salam, Real Nefrində Real Interview vaxtıdır. İşğaldan azad olunan ərazilərdə böyük qayıdışın təmin edilməsi məqsədi ilə gələn ilin dövlət büdcəsindən ayrılması nəzərdə tutulan vəsaitin miqdarı məlum olub. Bu, 2021-ci ilin dövlət büdcəsinin layihəsində də öz əksini tapıb. Belə ki, işğaldan azad olunan ərazilərimizə böyük qayıdışın təmin edilməsi üçün şəhər və kəndlərimizin bərpası və yenidən qurulması məqsədi ilə 2021-ci ilin dövlət büdcəsindən 2,2 milyard manat vəsaitin ayrılması nəzərdə tutulub. Biz də elə hazırda bu mövzunu qonağım millət vəkili Vüqar Bayramovla müzakirə edəcəyik. Xoş gəlmisiniz studiyamıza. Hər vaxtınız xeyir, xoş gördük Xadir xanım. Vüqar müəllim, 2,2 milyard manat vəsait artıq büdcədə nəzərdə tutulub ki, 2021-ci il üçün ayrılacaq. Bu da işğaldan azad olunmuş ərazilərimiz üçün xərclənməsi nəzərdə tutulur. Əsasən hansı sahələr üçün bu vəsait xərclənəcək? Əvvəla Xəyata xanım, nəzərə almaq lazımdır ki, işğaldan azad olunan ərazilərimizin bərpası üçün ayrılan vəsait yalnız dövlət büdcəsi hesabına olmayıb. Eyni zamanda büdcədən kənar mənbələr və xüsusən özəl və xarici sərmayənin və investisiyanın cəlb edilməsi nəzərdə tutulur. Və siz qeyd etdiyiniz kimi, büdcə işğaldan azad olunan rayonlarımızın bərpası baxımından əsas maliyyə mənbələrindən biri kimi çıxış edir. Çünki biz işğaldan azad olunan ərazilərimizin bərpasına mərhələli şəkildə diqqət yetirsək, təbii ki, birinci mərhələdə vəsaitlər daha çox dövlət büdcəsindən ayrılması nəzərdə tutulur. Çünki birinci mərhələdə həm təbkəmin ərazilərin minadan təmizlənməsi, eyni zamanda həmin ərazilərdə infrastrukturun formalaşması və eləcə də, xüsusən də, birinci mərhələm də kommunal xidmətlərin formalaşması və kommunal xidmətlərin çatdırılması özündə ehtiv edir. O baxımdan təbii ki, dövlət büdcəsi işğaldan azad olunan rayonlarımızın bərpasında ilk mərhələdə böyük payı malik olacaq və qeyd etdiyiniz kimi 2021-ci ilin büdcə layihəsində 2,2 milyard manat vəsait bu istiqamətə ayrılır və qeyd olunur ki, vəsait bir tərəfdən həmin ərazilərimizin bərpası, yəni həmin ərazilərimizdə xüsusən də minadan təmizləmə daxil olmaqla təhlükəsizliyin bərqərar olması, digər tərəfdən həmin ərazilərimizin xüsusən də ilkin infrastrukturunun formalaşılması üçün istifadə olunacaq. Çünki nəzərə alsaq ki, artıq yolların çəkilməsi, eyni zamanda bir sıra kommunal xidmətlərin və xüsusən də enerji, elektrik enerjinin təminatı ilə bağlı anlaşmalar var və bir neçə gün öncə Azərbaycan şirkəti ilə İtaliyanın şirkəti arasında 4,5 stansiya elektrik stansiyasının inşası ilə bağlı müqavilə imzalandı və məqsəd ondan ibarətdir ki, İtaliyadan daha müasir texnologiyanı gətirmək və daha müasir texnologiya ilə enerji istehsalının, elektrik enerji istehsalının nail olmaq, onu təşkil etmək və xüsusən digər tərəfdə nəzərə alsaq ki, Azərbaycan Araz çayında, İranla sərhəddə iki elektrik stansiyasının inşaatını həyata keçirir və bu işlər tamamlamaq üzrə İranla birgə həyata keçirilən layihədir söhbət. Həm hər iki stansiyadan işğaldan azad olunmuş ərazilərimizin elektrik enerjisinin təminatının həyata keçirilməsi nəzərdə tutulur. Amma təbii ki, ərazi işğaldan azad olunan ərazimiz kifayət qədər böyükdür və onların enerji olan tələbatı kifayət qədər böyükdür. O baxımdan həm də digər yarım stansiyaların inşasına ehtiyac vardır və bu baxımdan təbii ki, bu da dövlət büdcəsindən maliyyələşdirilən istiqamətlərdən biridir. Yol inşaatı həyata keçirilib, bildiyiniz kimi Cənab Prezidentin sərəncamı ilə artıq bu istiqamətə vəsait ayrılıb. Eyni zamanda 2020-ci ildə Füzuli-Şuşa yolunun inşaatının başa çatdırılması ilə bağlı əlavə vəsaitin ayrılması nəzərdə tutulub. Hələlik ilkin olaraq 50 milyon manat vəsait ayrılıb və növbəti mərhələdə də həm dövlət mənbələrinin bu istiqamətə vəsaitin ayrılması həyata keçirilir. O baxımdan biz təbii ki, bütövlükdə işğaldan azad olunan rayonlarımızın bərpası prosesinə diqqət yetirsək və onun maliyyələşdirmə mənbələrinə baxsaq, təbii ki, büdcə və dövlət mənbələri, yalnız dövlət büdcəsi deyil, eyni zamanda digər dövlət mənbələri birinci mərhələdə həlledici olacaq, əsas paya malik olacaq. Çünki həmin ərazilərin bərpası, öncə də qeyd etdiyimiz kimi, kommunal xidmətlər və digər infrastrukturun formalaşmasını tələb edir, o cümlədən nəqliyyat və logistik infrastruktur. Amma sonraki mərhələrdə fiskal siyasətə baxsaq, maliyyələşdirməyə baxsaq, təbii ki, burada artıq dövlət büdcəsi ilə yanaşı, həm də özəl sektor, beləcə də beynəlxalq maliyyə qurumları, digər xarici şirkətlərin vəsaitləri sözsüz payı malik olur. Amma sözsüz artıq bildiyiniz kimi işlər başlayıb, hətta yalnız bugün
büdcə layihəsi təqdim olundu Maliyyə Nazirliyi tərəfindən, amma işlər və eyni zamanda istər Füzuli-Şuşa yolunun çəkilişi, yəni Füzuli-Şuşa şəhərinin Füzuli vasitəsi ilə Azərbaycanın digər bölgələri ilə əlaqələndirməsi, eyni zamanda təbii ki, həm digər, hətta bizim Talış kəndində yolun inşaatı həyata keçirilir, su, elektrik enerjisi və digər kommunal xidmətlərin verilməsi ilə bağlı proseslərə başlanır. Bu baxımdan əslində biz büdcə layihəsi təqdim olunana qədər də biz bu istiqamətdə dövlət büdcəsindən və ya digər mənbələrdən vəsaitin ayrılmasını müşahidə edirik. O baxımdan artıq bərpa prosesi başlayıb və təbii ki, 2021-ci ildə biz bərpa prosesinin daha sürətlə həyata keçiriləcəyini müşahidə edəcəyik. Bəs təklif olunan layihədə işğaldan azad edilən ərazilərə, qayıdan vətəndaşlara iqtisadi fəallığın artırılması yönümündə stimullaşdırmaq üçün məqsədli maliyyə təminatının yaradılması nəzərdə tutulub. Bura fiziki və güzəşlər, fiziki və şəxslərdən də söhbət gedir. Sizcə sahibkarlara aiddir bu? Ümumiyyətlə söhbət hansı güzəşlərdən gedir? Xətir xanım, qeyd etmək istərdim ki, bildiyiniz kimi, İqtisadiyyat Nazirliyi tərəfindən işğaldan azad olunmuş ərazilərimizin iqtisadi və sosial inkişafı ilə bağlı konsepsiya hazırlanır və artıq proses tamamlanmaq üzrədir və bununla bağlı ilkin məlumatlar təqdim olunur və güman olur ki, yaxın vaxtlarda daha detal məlumatların təqdim olunacaq həyata keçiriləcək və bu konsepsiya özündə 4 mühim istiqaməti nəzərə alaraq hazırlanıb ki, onlardan təbii ki, təhlükəsliyin formalaşması, bərpa və eyni zamanda qeyd olunan istiqamətlərdən biri də məhz sahibkarlar və eləcə də fiziki şəxslər üçün güzəşlərin nəzərdə tutulmasıdır. Bildiyiniz kimi, biz pandemiya dövründə də həm sahibkarlar, həm də fiziki şəxslərə güzəşlərin təqdim olunmasını müşahidə etdik və pandemiya dövründə bir tərəfdən veri güzəşlər vardı, veri güzəşlər hələ də davam edir və istər sahibkarlar, istər mikro və fərdi sahibkarlıqla məşğul olan fiziki şəxslər vətəndaşlarımız bu güzəşlərdən istifadə etmək imkanına malikdir və təbii ki, hal-hazırda da istifadə olunur. Digər tərəfdən isə bu stimullaşdırıcı tədbirlərdir və əslində müzakirələr də göstərir ki, konsepsiya həm də həmin stimullaşdırıcı tədbirləri özündə etib edəcək və təbii ki, siz sual etdiniz, söhbət hansı tədbirlərdən gedir? Təbii ki, ilkin müzakirələr göstərir ki, burada həm veri güzəşlərinin tədbiq edilməsi və onun dairəsinin genişləndirməsi və veri güzəşləri bildiriniz ki, Azərbaycanda hal-hazırda tədbiq olunur. Həm sənaye parklarında güzəşlər tədbiq olunur, bununla bağlı güzəşlər var. Eyni zamanda pandemiyayla bağlı öncə də qeyd etdiyimiz kimi, 20 fəaliyyət sahəsində fəaliyyət göstərən sahibkarların veri güzəşlərdən istifadə imkanları var. Bu da təbii ki, praktik olaraq bu sektoral güzəşlərdir, amma eyni zamanda Azərbaycan qanunvericiliyi imkan verir ki, coğrafi, yəni konkret müəyyən ərazilərin inkişaf etdirməsi ilə bağlı güzəşlərin və stimullaşdırıcı tədbirlərin həyata keçirilməsi mümkün olsun. Bu da təbii ki, istiqamətlərdən biridir və güzəşlər həm də təbii ki, həm fiziki şəxslər üçün olan güzəşlər, həm də bütövlükdə sahibkarlıq fəaliyyəti ilə məşğul olan vətəndaşlarımız üçün güzəşlər nəticə itibarilə məsələn, dövlət mənbələri ilə yanaşı, həm də qeyri-dövlət, yəni özəl sektordan vəsaitin cəlb edilməsini özündə etib edir. Və bu, təbii ki, güzəşlər tətbiq edilən zaman burada konkret olaraq diskriminasiya olmayacaq. Xarici şirkətlərin də həmin güzəşlərdən istifadə imkanları olacaq. Nəsəyət bələmədə, təbii ki, xarici sərmayənin cəlb edilməsi baxımdan vacib hesab olunur. Və nəsəyət bari ilə güzəşlərin verilməsi daha çox sərmayə cəlb edilməsi məqsədi daşıyır, stimullaşdırmaq məqsədi daşıyır. Sahibkarların və eyni zamanda təbii ki, vətəndaşlarımızın və qeyd etdiyiniz kimi sahibkarlıq fəaliyyətini məşğul olan fiziki şəxslərin də dövlət tərəfindən və praktik olaraq birbaşa və dolayıq olaraq maliyyə dəstəyini nümayiş etdirməsi anlamına gəlir. Və nəsədə, öncə də qeyd etdiyimiz kimi, birinci mərhələdə dövlət maliyyəsi, dövlət mənbələri, o cümlədən dövlət büdcəsi xüsusi paya malik olacaq. Artıq növbəti mərhələrdə yanaşma da ondan ibarətdir ki, dövlət büdcəsi ilə yanaşı, yəni dövlət maliyyə mənbələri ilə yanaşı, həm də qeyri-dövlət, yəni qeyd etdiyimiz kimi, həm sahibkarlıq fəaliyyətinə məşğul olan sahibkarların vəsaitlərin cəlb edilməsi, burada təşviq önəmlidir. Eyni zamanda bildiyiniz kimi, Mərkəzi Bankda artıq müzakirə olunur Qarabağ istirqarazılarının dövrəyə buraxılması və bununla da vətəndaşlarımızda olan, yəni pasiv şəkildə saxlanan vəsaitlərin real sektora cəlb edilməsi və xüsusən nəzərə alsaq ki, bugün ilkin qiymətləndirmələr göstərir ki, təxminən 1 milyard manat ətrafında pasiv vəsaitlər var və
istiqrazlar və stasiyonların onların bir qismini artıq bərpa prosesinə cəlb etmək mümkün olar. Və nəticədə bu imkan verəcək ki, vətəndaş özünün pasiv pulunu evdə saxlamasın, yəni istiqraza yönəlsin, bununla gəlir əldə etsin. Sözsə nəzərə alsaq ki, bizdə bir sıra istiqrazlar var ki, onlar praktik olaraq vətəndaşlara gəlir gətirirlər. Və eyni zamanda vəsait artıq evdə saxlanılmaz. Həmin vəsaiti bərpa prosesində istifadə etmək mümkün olsun. Ona görə çox fərqli mənbələrdən və mövcud olan alətlərdən istifadə edərək vəsaitlərin cəlb edilməsinə çalışılacaq. Və təbii etibarilə də bu imkan verəcək ki, daha çox vəsait, xüsusən fərqli mənbələrdən işğaldan azad olan rayonlarımızın bərpası üçün səfərbər edilə bilsin. Digər çox vacib məqamlardan biri güzəşli kreditlərdir. Bildiyiniz kimi, bununla bağlı bizim də təkliflərimiz var və bununla bağlı müzakirələr də gedir. Həmin ərazilərdə fəaliyyət göstərən sahibkarların güzəşli kreditlərdən istifadə imkanları. Ümumiyyətlə, biz Mərkəzi Bankın statistikasına baxsaq, hazırda regionlarda fəaliyyət göstərən sahibkarların və ya orada yaşayan fiziki şəxslərimizin və hətta vətəndaşlarımızın, yəni sahibkarı fəaliyyəti ilə məşğul olan vətəndaşlarımızın kreditə çıxış imkanları paytaxtla müqayisədə azdır, aşağıdır. Belə ki, Mərkəzi Bankın rəsmi məlumatına görə, ümumi kommersiya banklarının kredit portfelinin 80% paytaxtın payına düşür, digər 20% paytaxtdan kənar şəhər və rayonların payına düşür. Və təbii ki, bu disbalansın aradan qaldırması çox vacibdir. Bu, uzun müddət müzakirə edilən məsələlərdən biridir və İqtisadiyyat Nazirliyi pandemiya dövründə regionda olan sahibkarların və bütövlükdə sahibkarların maliyyələşdirməsi ilə bağlı kifayət qədər məqbul bir mexanizmlə istifadə etdi. Əvvəla, elektron kredit portalı Nazirlik tərəfindən yaradıldı. Bu da sahibkarlara imkan verdi ki, elektron olaraq kreditlərə müraciət imkanı qazansın. Çünki burada artıq konkret hansı bir banka getmək, danışmaq, müzakirə etmək, müraciət etməyə ehtiyac qalmır. Və sahibkar müraciət edən zaman portal vasitəsilə hansı bank və ya bankları seçir. Eyni zamanda bu mexanizmin özəlliyi ona ibarətdir ki, burada girov olaraq əmlak tələb olunmur. Çünki sual edə bilərsiniz, niyə bölgədə fəaliyyət göstərən sahibkarların kredit cəlb etməsində çətinliklər var? Əsas çətinlik ona bağlıdır ki, həmin sahibkarlardan girov olaraq əmlak tələb olunur və bölgədə, rayonlarda fəaliyyət göstərən sahibkarların çoxunun paytaxtda və həmin əmlak paytaxtda tələb olunur və paytaxtda əmlakları yoxdur. O baxımdan həmin kreditlərə əl çatanlıqda çətinliklər var, amma yeni elektron kredit portalının özəlliyi ona ibarətdir ki, sahibkarın aldığı məhsul özü girov rolunu oynayır. Və sahibkar artıq kredit götürən zaman, kredit götürən hər hansı bir məhsul olur, texnologiya və digər istiqaməti bunu yönəldir və artıq kredit götürən zaman xüsusi olaraq əmlakı girov olaraq təqdim etmək məcburiyyətində qalmır. Və nəticədə həmin məhsul, həmin avadanlıq, texnologiya girov rolunu oynadığına görə sahibkar praktik olaraq girovsuz, yəni girov təqdim etmədən və ya kənar girov, əmlakı girov olaraq cəlb etmədən krediti ala bilir və artıq 500 milyon manat, təxminən 500 milyon manatı güzəşli kredit təqdim olub və təbii təklif ona ibarətdir ki, oxşar mexanizm həm də işğaldan azad olan rayonlarımıza tətbiq olunsun ki, sahibkarların həmin mexanizmlə, həm şəffaf, həm səmərəli mexanizmlə güzəşli kreditləri çıxış imkanları olsun və həmin kreditlərdən istifadə edə bilsinlər. Bunlar çox gözəldir. Təbii ki, bu həm də stimullaşdıracaq ki, həmin ərazilərə investisiyalar qoyulsun və səhəbkarlar cəlb edilsin. Bundan başqa, şəhid ailələrinin və müharibə əlillərinin də sosial təminatı ilə bağlı xərclər məsələsi var. Bu xərclər nə qədər olacaq sizcə? Ümumiyyətlə, yəni nəzərə alsaq ki, bugün şəhid ailələri, beləcə də Qarabağ qazilərinin sosial təminatının gücləndirilməsi ilə bağlı fərqli proqramlar var. Ümumiyyətlə, dövlət büdcəsindən, biz hətta büdcədən kənar mənbələri toxunmasaq da belə, yəni nəzərə alsaq ki, yaşat yaradıldı və bu büdcədən kənar mənbədir və mövcud ictimai mənbələri mobilizasiya edərək həmin vəsaitlərin xərclənməsi həyata keçirildi və həmin şəhid ailələrinin sosial baxımdan dəstəklənməsi üçün 20 proqram var. Bu proqramların deyib ki, bu proqramlara birbaşa müavinat və ya pensiya, prezident təqaüdü daxil olmaqla birbaşa ödənişlər daxildir. Eyni zamanda təbii ki, sığorta ödənişi, şəhid ailəsinə hansı ki 11 min manatlıq sığorta ödənişi də artıq həyata keçirilir. Və eləcə də digər dolayı, o cümlədən təhsildə və səhiyyədə
güzəştlərin tədbiq edilməsi və şəhid ailələri üçün pulsuz təhsilin təmin edilməsi kimi xərclər daxildir. Və təbii, Qarabağ qazilərimiz üçün də 12 proqram icra olunur. Onların bir qismi birbaşa dəstəkdir, digər bir qismi bir səhiyyə və təhsil xərclərində ailə üzvləri üçün və ya Qarabağ qazisi üçün olan güzəştlərdir. Və burada da təbii ki, sığorta nəzərdə tutulub, burada 8800 manatdan başlanan, təbii ki, 50 dərəcəsinə uyğun olaraq 4400 manata qədər sığorta ödənişləri var. Və bütövlükdə 2020-ci ildə birbaşa ayrılacaq, sosial istiqamətə ayrılacaq vəsaitlərin həcmi 4 milyard manata yaxındır. Və burada təbii ki, qeyd olunduğu kimi, həm şəhid ailələrinin sosial təminatı, həm təbii ki, Qarabağ qaziləri və ailələrinin sosial təminatı prioritet olacaq. Çünki nəzərə alsaq ki, hətta biz büdcə layihəsindən və bugün müzakirə etdiyimiz konsepsiya detallarından öncə də Cənab Prezident tərəfindən şəhid ailələrinin və Qarabağ qazilərinin və onların ailələrinin sosial təminatının daha da yaxşılaşdırılması ilə bağlı xüsusi tapşırıqlar verildi. Və təbii ki, gözlənilirdi ki, 2021-ci ilin prioritet sosial məsələlərdən biri və öndə olanlardan biri məhz şəhid ailələri və Qarabağ qaziləri və ailələrinin sosial baxımdan dəstəklənməsi olacaq. Təbii ki, bu da həyata keçir. Çünki əvvəlki illərdə də sözsüz biz bu dəstəyi müşahidə edirdik. Eyni zamanda bildiyiniz kimi pulsuz mənzil təminatı, pulsuz avtomobillərin təmin edilməsi, bu proses də davam edir və növbəti dövrlərdə də davam edir. Yox, baxımdan dövlət büdcəsi, əslində biz növbəti illərdə bizim üçün çox həssas və vacib olan şəhid ailələri və Qarabağ qaziləri və ailələrinin sosial təminatının formalaşmasına baxsaq, burada bir tərəfdən dövlət büdcəsinə ayırmalar sözü rola malik olacaq və bir mənalı şəkildə biz son illər statistikasına baxsaq, həmin ailə bizim şəhid ailələri və Qarabağ qaziləri üçün ayrılan vəsaitlərin həcmində artımlar var və mütəmadi olaraq biz həm sosial ödənişlərin həcminin məbləğinin artmasını müşahidə edirik, eyni zamanda birbaşa mənzil təminatı və eləcə də avtomobil təminatı ilə bağlı proqramların coğrafiyası genişlənir. Eyni zamanda digər vacib istiqamət büdcədən kənar mənbələrin cəlb edilməsi. Artıq bildiyiniz kimi yaşat vasitəsi ilə kifayət qədər böyük məbləqdə vəsaitlər cəlb edilir. Könüllü şəkildə vətəndaşlarımız iyanə edirlər, vəsait ödəyirlər və bu da dörd istiqamətdə şəhid ailələri və Qarabağ qaziləri və ailələrinin sosial təminatının gücləndirilməsinə gətirib çıxaracaq. Və nəticədə biz 2021-ci ildə həm büdcədən, həm də büdcədən kənar mənbələrdən şəhid ailələri və Qarabağ qaziləri və ailələrinin sosial təminatının daha da gücləndirilməsini müşahidə edəcəyik. Bütövlükdə, təbii ki, Azərbaycan büdcəsi sosial xarakter daşıyır və növbəti illərdə də 2021-ci daxil olmaqla Azərbaycan həyata keçirilən fiskal siyasət, sosial mahiyyətini qoruyub saxlayacaq. Və nəsiyyə etmirəm, biz təbii ki, növbəti illərdə də qeyd olunduq ki, həm şəhid ailələr, həm də Qarabağ qaziləri və ailələrinin sosial baxımdan daha yaxından, daha çox dəstəklənməsini müşahidə edəcəyik. Aydındır. İndi isə gəlin əsas məsələyə də toxunaq. Hərbi xərclər üçün gələn ilin büdcəsindən nə qədər vəsait nəzərdə tutulub? Ümumiyyətlə, öncə də qeyd olunduğu kimi, müdafiə xərcləri və ölkənin müdafiə təhlükəsinin qorunması ilə bağlı xərclər növbəti illərdə də gözlənir. Çünki gözlənir ki, bu istiqamətdə büdcədən vəsaitlərin ayrılması həyata keçiriləcək. Çünki 2020-ci ilin bizim vətən müharibəsi də göstərdi ki, bizim üçün təhlükəsizliyin qorunması çox vacibdir. Birbaşa təhlükəsizlik üçün bildiyiniz kimi 2021-ci ildə 3 milyard manatdan artıq vəsaitin ayrılması nəzərdə tutulur. Və təbii ki, növbəti illərdə də həm milli təhlükəsizlik, yəni həm də hərbi istiqamətə ayrılan vəsaitlərin həcminin optimallaşdırılması və stabilləşdirilməsi əsas hədəflərdən olacaq. Çünki təbii Azərbaycan ərazi bütövlüyü təmin edilib, amma nəticə itibarilə bu anlama gəlmir ki, biz hərbi istiqamətə vəsaitlərin ayrılmasını azaltmalıyıq. Əksinə, Azərbaycan hərbi gücünü son savaşda göstərdi ki, hər zaman yüksək saxlamalıdır və növbəti illərdə də hərbi gücümüzün artması, hərbi qüdrətimizin qorunub saxlanması və daha da inkişaf etdirməsi əsas prioritetlərdəndir. Burada təbii ki, bir tərəfdən hərbi qulluqçuların sosial təminatının gücləndirilməsi məsələləri var. Eyni zamanda bizim ordumuzun maddi texniki bazasının gücləndirilməsi məsələləri var və bir mənalı şəkildə Azərbaycanın vətən müharibəsində qələbə əldə etməsinin təbii ki, əsas səbəbi
Azərbaycanın Ali Başkomandanı və ordusudur. Bu Azərbaycanın Müzəffər Ali Başkomandanı və Şanlı ordusu nəticəsində Azərbaycan qələbəni əldə etdi. Bütün bunlar fonunda, amma təbii ki, Azərbaycanın iqtisadiyyatının inkişaf etməsi və ordunun maddi texniki bazasının formalaşdırılması və xüsusən Cənab Prezidentin rəhbəri ilə son illər aparan iqtisadi islahatlar qələbənin əldə edilməsinin də təsir edən bazı rollarından birini oynadı. Çünki o iqtisadiyyat güclü olursa, təbii ki, bu ordunun maddi texniki bazasının gücləndirilməsi üçün imkanlar yaradır. Hərbiçilərin sosial təminatının gücləndirilməsi üçün yeni imkanlar yaradır. O baxımdan növbəti illərdə də həm hərbiçilərimizin mənzil şəraiti daxil olmaqla, sosial təminatın gücləndirilməsi ilə bağlı fəaliyyətlər davam etdiriləcək və bir mənalı şəkildə Azərbaycan ordusu, regionun ən güclü ordusu statusunu növbəti illərdə də qoruyub saxlayacaq və biz növbəti illərdə də həm ordumuzun gücləndirilməsi, həm də təhlükəsizliyimizin daha da gücləndirilməsi ilə bağlı maddi texnik bazasının artırılmasını müşahidə edə biləcəyik. Çox gözəl. Vüqar müəllim, son olaraq bir sual da vermək istəyirəm. Ümumilikdə pandemiya ilini geridə qoyan və ən önəmlisi vətən savaşımızı qələbə ilə tamamlayan Azərbaycan üçün 2021-ci ilin büdcəsi 2020-ci ilin büdcəsindən nə ilə fərqlənəcək? Nələr təxirə salınıb? Təbii ki, 2020-ci ilin dövlət büdcəsi gəlir və xərclər baxımından 2020-ci ilin dövlət büdcəsi ilə müqayisədə daha çoxdur və nəzərə alsaq həm gəlirlərimizdə, həm xərclərimizdə artımlar var. Təxminən icmalı büdcənin gəliri 4 milyard manata yaxındır, icmalı büdcənin xərcləri 31 milyard manata yaxındır və nəticə itibarı büdcə gəlirlərinin və xərclərində artımlar müşahidə olunur. Qeyri-neft sektorunun büdcə gəlirlərinin payında artımlar var, artıq qeyri-neft sektoru büdcə gəlirlərinin təxminən 46%-ni formalaşdıracaq. Bu, əvvəlki ilə müqayisədə 15% bənd artıq formalaşma deməkdir. Eləcə də, təbii ki, amma oxşar cəhətləri ondan ibarətdir ki, pandemiya davam edir və pandemiya davam etdiyinə görə növbəti ildə də biz pandemiya üçün vəsaitin ayrılmasını müşahidə edəcəyik. Əslində, bu, hətta avqust ayında bildiyiniz ki, Maliyyə Nazirliyi tərəfindən büdcənin kontrolları elan olmuşdu. Orada da qeyd olunmuşdu ki, pandemiya üçün 2021-ci ilin dövlət büdcəsindən vəsaitin ayrılması həyata keçiriləcək. Bütövlükdə 2021-ci ilin büdcəsi qələbə büdcəsidir. Və məncə 2020-ci ilə müqayisədə fərqi onlar ibarətdir ki, biz 2021-ci ildə artıq Azərbaycan üçün vacib olan və Azərbaycanın ərazi bütövlüyünün təminatını reallaşdıran qələbəmizin büdcəsini icra edəcəyik və qələbə büdcəsinin də məncə ən böyük özəlliyi onlar ibarətdir ki, bugün biz müzakirə etdiyimiz işğaldan azad olunan və uzun müddət işğal altında olan torpaqlarımızın biz 2021-ci ildən etibarən intensiv bərpasını və yenidən qurmasını müşahidə edə biləcəyik. Təşəkkür edirəm, minnətdaram. Studiyamıza gəldiyiniz üçün sağ olun. Qonağım Vüqar müəllimin də dediyi kimi 2021-ci ilin qələbə büdcəmizdə yəqin ki, bundan sonraki vəzifələrimiz də dəyişəcək. Bugünə qədər əgər işğalda olan torpaqlarımızın həsrətini çəkirdiksə, artıq işğaldan azad etdiyimiz torpaqları abadlaşdırmaq üçün bir yumruq altında birləşəcəyik. Hələlik.